Oxu sevdiceyim öz həvəsinlə. İlham qanadlanar sənin səsinlə. Nəğməndə oynasın sellərin səsi. Dan yerindən əsən yellərin səsi. Gülləri qoxlayan bir rüzgar kimi. Qumlara oxşayan dalğalar kimi. Titriyən, çağlayan nəğmən olaydım. Ürəyindən qopan səs mən olaydım. Oxu, qüvvət gəlsin şeirə, sənətə. Könlümün quşunu gətir heyrətə. Nə qədər bənziyir vardım fərqinə. Ömrümün ahəngi sənin şərqinə. Ürək kövrəkləşir sən oxuyanda. Sən də dinləsəydin mən oxuyanda. Oxu sevdiceyim öz həvəsinlə. İlham qanadlanır sənin səsinlə.